Türkiyənin İstanbul şəhərinin Çekməköys həmtində yerləşən 5 mərtəbəli savaş apartmanı adlı binanın sosial şəbəkədə paylaşılan görüntüləri müzakirələrə səbəb olub. Türkiyestan.tv saytında xəbər verilir ki, üçbucaq formalı ön tərəfdə nazik divar üzərində tikilmiş kimi görünən Bu binanın 1-ci mərtəbəsində iş yerləri və obyektlər də var. Binanın podratçısı SR Karataş isə açıqlamasında bildirib ki, bina yenidir və layihəsini də bələdiyyə təsdiq edib. Bizim vilamız yeni binadır, heç 10 yaşı da yoxdur. 2013-cü il də bələdiyyə tərəfindən təsdiq edilmiş sənədlər əsasında inşa olunub. Quruluş və forma bələdiyyə tərəfindən təsdiq edilib. Onun sözlərinə görə binada heç bir struktural problemi yoxdur. Səhzəliklə bağlı qaydalara tam uyğundur. Bundan başqa binanın torpağının sahibi olan Fikri Əsəyev şəxsiyyətləmasında mən də burada yaşayıram bina ilə bağlı heç bir problemimiz yoxdur razı oxtəyə qeyd edib